Kim deyir mən müsəlmanam? Baxırsan ki, hər kəsin əl-ayağı bir-birinə dolaşıb. Bir tərəfdən iqtisadi böhran, bir tərəfdən işsizlik, bir tərəfdən təbii fəlakətlər, bir tərəfdən qıtlığın və günü-gününə artan qiymət artımı, bir tərəfdən qlobal istiləşmə, bir tərəfdən 3-cü dünya savaşının həyəcanı, bir tərəfdən də sanki qiyamətin ayaq səsləri. Xaricdə göstərməsələr də, daxildə baş verən qorxu hər kəsin üzündən bəlli olur. Kimiləri bu həyatda sağ qalmağın dərdində, kimiləri də oturduğu, daha doğrusu, yapışdığı kreslonu qorumağın dərdində. Artıq çox insan oyanmağa başlayıb. Əslində, insanlar 2021-də oyanmalı idi. Sadəcə, dünyada baş verən oyunlara başımızı o qədər qatdılar ki, hər zaman olduğu kimi 2021-də də bizə oyanmağı unutdurdular. Dünyanı idarə edənlər də artıq çox gözəl fərqindədir ki, dünya əvvəlki dünya deyil və heç vaxt da əvvəlki dünya olmayacaq. Bunu nəinki dünyanı idarə edənlər, kiçikdən böyüyə hər kəs fərqindədir. İlk öncə sistemlər dəyişdi, indi sıra sistemdəkilərin dəyişməsindədir. Dünyanı və ölkələri idarə edənlər çox gözəl fərqindədir ki, dünyada diktatorluq artıq tamamən ortadan qalxmağa üz tutur. Daha doğrusu, ortadan qalxır. İndi gələk dünya insanlarına. Dünya insanları dörd gözlə bir qurtarıcının gəlməsini gözləyir. İnanan da, inanmayan da. Mehdi əleyhissalam, İsa Peyğəmbər əleyhissalamla birlikdə dünyaya zühur edəcək və dünyamızı qurtaracaq. Millət dəliyik biz. Ağıl sağlığımız yerindədir bizim. Hələ də insan olaraq belə nağıllara inanırıq. Dünyaya sahib çıxmaq istəməyən insanların dünyasını kim qurtarmaq istəyər ki? Yaxşı, gəlin fərz edək ki, Mehdi İsa Peyğəmbərlə birlikdə dünyaya zühur etdi. Bütün insanları yığıb soruşmazlarmı ki, məhv edilən təbiətə, kəsilən ağaclara, kirlədilən sulara, döyülən, söylən, öldürülən, təcavüz edilən, işgəncə olunan qadınlara, uşaqlara, heyvanlara, eyni dinə mənsub olmayan insanları xor görməyə, bu qədər haqsızlığa, ədalətsizliyə, özbaşınalıqlara, rüşvətə və bunun kimi milyonlarla pisliklərə nə üçün göz yumdunuz? Nə üçün göz yummağa davam edirsiniz? Nə üçün susursuz? Nə üçün susmağa davam edirsiniz? Ay insan, sən İsa, sən Mehdi olsaydın, bu insanların dünyasını qurtarmaq istəyərdin. Baxırsan ki, 5 vaxt alınlarını səcdəyə qoyurlar, lakin Allahdan qorxmadığı qədər yaratdığı fani qullarından qorxurlar. Budur dindarlıq, budur iman, budur inanc, budur insanlıq. Biz bizi yaradandan qorxmayıb, yaratdığı fani qullarından qorxub, bu qədər pisliklərə göz yumuruqsa, susuruqsa, məncə qılmayaq o namazı. Alnımızı səcdəyə qoymadan öncə qəlbimizi səcdəyə qoyaq. Bax, o zaman ayaqda da namazda olacaq. Yaradanın bizə olan düşüncəsindənsə, el aləmin bizə qarşı düşüncəsinə daha çox önəm veririk. Biz Allahdan başqa hər kəsə qul olmuşuq. Biz necə Allahın quluyuq? İndi siz deyin mənə, kim deyir mən müsəlmanam? Müsəlman olan biri, yaradanın yaratdığı fanidən qorxarmı? Bunu yaddaşına həkk et, dəyərli insan. Qiyamətdən qorxanlar sadəcə yatanlar və yuxuda olanlardır. Çünki qiyamət sözünün mənası qiyam et, yəni ayağa qalx, ayağa dur deməkdir. Oyananlar ayağa qalxanlar, ayağa duranlardır. Ay insan, artıq qiyam et, artıq qalx ayağa, artıq oyan. Kim olduğunu xatırla, sən kimsən?